İstər birinci, istərsə də ikinci 44 günlük zəfər dolu vətən savaşında özünü qurban verən, canını sipər edən, şəhidliyə yüksələn bütün şəhidlərimizin cənnət mələklərinin nuru ruhları qarşısında baş əyərək Allahın izni ilə, şeirin dili ilə onlar üçün şeirlər ithaf edirəm. Və bu gün də cənnətdəki mövludu mübarək olan igid şəhidimiz Həsənov Məharət Ramiloğlunun mübarək mövludu gününə həsr etdiyim, ithaf etdiyim şeiri sizlərlə bölüşmək istəyirəm. Cənnətdəki mövludun mübarəkdir məharət, əsir bir aşiq kimi, vətənə sadiq kimi köksündə daim daşıdın sönməz bir eşq, məhəbbət. Bu məhəbbət səni Qarabağa dək apardı, Ləddik Hüseyin deyib şəhidliyə ucaqdı, qələbədən qələbəyə bir kükünar tək ucaqdı, zəfər dolu niyyətdən bir inanla bacaldı. Nur ismindir sənin məharət, bu nə addım, bu nə surət, düşməni tir-tir əstirir, igidim səndəki cürət. Bir igid tək yenilməzsən, vətəninə bir aşiqsən, arandan Qarabağa dək zəfər yolun fəth etmisən. Gözü yaşlı qalan anan, saç ağardı bu yolan anan, üzü yanmış fələyi danladıqca danlayır, sənin yadigarını bir gül tək qoxlayır. Məharətlər unudulmur, qəlblərə möhür vurur, şəhidlik adlı zirvədə daim bir şəstlə durur. Ürəyi saf niyyətlidir, el içrə hörmətlidir. Ürəyi saf niyyətlidir, el içrə hörmətlidir. Elə bir say seçmədir bizim igid şəhidlər. Hər daşda, hər qayada iziniz qaldı şəhidlər. Yenə də deyirəm, nə qədər desəm azdır. Bilməm ki, qışdır, yoxsa ki, yazdır. Nazı şəhidlərdən yazdıqca, hey yazdı. Onlara can qurban desə, inan ki, bu da azdır. Onlara can qurban desə, inan ki, bu da azdır. Bir daha nurlu ruhları qarşısında baş əyirəm.